Girdim kontrol işlemeye, pulu attım, gözlerim kabz çıksın ki götürüm gedim. Ondan sonra çıkmadı, orada kabzda çıkmayandan sonra da neyi subut ediyorum, ne zamanlı pul işlemişim. Bu cür hallar çox vaxt terminalda qəbz kağızının bitməsindən irəli gəlir. Ölkədə bu istiqamətdə iki şirkət fəaliyyət göstərir. Onlardan birinin nümayəndəsi Şahin Səmətlinin sözlərinə görə, gün ərzində 2000 terminaldan yalnız 600-ünə nəzarət etmək mümkün olur. Buna görə də bəzi terminallarda belə hallara rast gəlinir. Hansı terminalda çek azalır, hansı terminalda çek bitir və yaxud terminalda inkasasiya olunmalıdırsa, o terminallar siyahıya alınır və günün iş planına daxil olaraq onlarda inkasasiya aparılır. Bəzi terminallarda, məsələn, metroda yerləşən terminallarda bu inkasasiya gündəlik aparılır. Bəzi terminallarda isə 2 gündən bir, 3 gündən bir. Nəzərə alsaq ki, terminallarda kommunal və bank ödənişləri üçün böyük məbləğlər də ödənilir. Deməli, bu ödənişlər zamanı da çek olmasa, ödənişin sübutunda problem yarana bilər. Öhdəliyimiz olmasa da belə biz abunətlərimizə həmişə hazırlıq təlimatlandırmağa, əgər hər hansı bir problemlə rastlaşarlarsa, Azərqaz Təhsilat Birliyinə də müraciət edə bilərlər. Ödəniş terminallarının nümayəndəsi isə daxil edilən heç bir məbləğin itmədiyini deyirlər. Sadəcə olaraq, çek çıxmayanda və ya ödəniş həyata keçməyəndə monitordakı qaynar xətt nömrəsinə zəng etmək lazımdır. Sistemdə baxılır, əgər ödəniş gerçəkdən də edilibsə, terminala pul daxil olubsa, inkasasiya zamanı və bu artıq pul aşağılanırsa, o müştəriyə qaytarılır və yaxud ödəniş bərpa olur. Terminalda çek bitərsə, bu barədə ödəniş zamanı müştəriyə məlumat verilir ki, müştəri ödənişdən sonra çek ala bilməyəcək. Əgər müştəri bundan razıdırsa, o davam edir və ödənişini bitirir. Razı deyilsə ödənişi dayandırır.